Kadının çağları, TikTok geliyor. TikToker'i. Ben bilmirəm, ne deyim, TikToker'i özel okudum. 60 yaşlı TikToker gəlir. Super. Teşekkür ederim. Bu gündən uzlaşır. Hə, uzlaşır. Yeni il. Starın ovu qot. Gəl, gözəl. Gəl, əyləş Barış bəyin yanında. Acan. Canınız büyük bəla, mən bu sənət adamların, yaradıcı insanların TikTok'da sosial şəbəkələr olmasını alqışlayıram. Bu həkimi tanımaq üçün sosial şəbəkə lazımdır. O xanımı tanımaq üçün. Bu xanım sənət aləmindir, neçə illə bir kimi durur. Hamının özüne göre, bu kuhna arvatlar, mətbəx arvatlarının, bak TikTok'da, sosyal şəbəkədə ne iti azır. Niye olmamalıdır ki? Yok. Niye olmamalıdır? Onların öz yerleri var. Niye? Siz özelleştirmişsiniz. Yok, mətbəxdə babanızdan alıp TikTok. Evden hanım, orada neyin dümayişini? Biz interneti ve platformu alalım. Yemekler mi gösterebilirler de? Aşpazlı aşpazlar olan. Ne olsun? Yok, lan aşpazın da olsun. Aşpaz olan. Bizim öyle güzel yemeklerimiz var ki, onlar unutulur. Benim ananımın babanızın yemeklerini unutulur. Ben de bakırım. Ben bakıram, bakıracağım. Ben de bakıram. O yaşlı kadından koleyler edirlər. Bəzi analarımız, bacılarımız, ha, öz maharetin TikTok'da göstereyim. Başka bir şey. Ben ona çok seve seve izleyirəm. Ben görürüm. Akra kadar da rica edirlər ki, eğer beğendinizse bana bir ürək koyun. Ürək de koyuram. Yazmağı çok sevmirəm ama bir ulduzlar zaman yaxşı, hamının anası var, ailesi var. İndi siz bu xanıma ira tutursunuz diye. Tutaq ki, məsələn, Aydınxan müəllim, Allah sizin ananıza can sağ versin. Çok çobudluq eləmərəm məncə də. İndi baxırsınız ki TikTok'da ananız attan attana mahnı oxuyur. Ha, ondan sonra siz razı olarsınız. Ben istəyərdim onu eləsin. Sen mi deyilsiniz bunu? Rəqs ruhun bir əlamətidir. O yaşda qadın. Baxın, özünü ciddi aparan bir söz deyim. Qara qabal. İçinde olan sevgini herkese çatlasın. Fikri odur. Qarabağ, məsim sözüm, Qarabağ qabağı özünü ciddi aparan insanların problemleri var. Məsələn, psixologiyasında ve sağlamlığında. 60 yaşında elə aşağına düşen kadının da problemi var. 60 yaşında kaldı. 60 yaşında 60 yaşında onun davranmalıdır. Bir ABC kadını elə davranmamalıdır. Bunun işi vəzifəsidir. Fikrim budur. Burada insanlar güldürməlidir. İnsanlar rəqs edən zaman sağlam olurlar. Müsiqiyə qulaq asan zaman sağlam olurlar. Siz tənbəlsizsə mən nə edim? Mənim ana öz sevgisini yemək formasına, rəqs formasına mənə və digərlərini ötürürsə, bunu nəyi pisdir? Siz niyə eləmirsiniz? Siz də axtarırsınız da maşallah. Mən nərdən rəqs eləyirəm, niyə eləmirəm ki? Yox, TikTokda mən sizin oynamağınızı görməmişəm. Niyə eləmirsiniz? Fərqli-fərqli platforma. Mənim orada missiyam başqadır. Mən durub orada oynasam, sonra gəlir ciddi-ciddi burada dayasam ki, mən eləm. Mən əgər oynamaq istəyirəmsə, əcəb eləyirəm. Düz deyirsiniz, hər bir insan oynama haqqı var. Oynamalıdır. Mahnı gəlir, evimdə oynayayım. Mən vacibdir ki, mənim oynamağımı hamı görsün. Mən sizə deyim indi, bax. Mən yaşlı insanların anaları mənim. Çox unikal sualdır, mən sizə deyim. Bizim həyatımızın real variantı var, bir də virtual variantı var. Biz istəsək də, istəməsək də virtual variantda gedirik. Və bütövlükdə hər şeyi ora aparmalıyıq. Yoxsa sabah birisi gün biz peşman olacağız ki internet resurslarında Azerbaycan dilli kontent yoktu. O kontent de yalnız akademik olmamalıdır. Aydındır.